burada ol. Otur. O sizin kraliçanız olmalıdı. Buna itiraz olan varsa hele bu dergedesin. Şehzade Rosalinda Maria Montoya Fiore. Siz şehzadelerin beynəlxalq korunma programının himayesindesiniz. Narahat olmayın. Bu haqda heç nə eşitməmişəm. Nə qədər ki bizə ehtiyac olmur, bizim haqda heç kim heç nə bilmir. Sağ ol, direktor. Üçüncü dərəcə təhlükəsizlik. Şahzadə xanımları qoruma proqramı. İyulun 26-sı, 11:20-də. Azərbaycan televiziyasında.